Ya Allah! Uca! Ya bura. M19 neçədir? Bu M10 imiş. 5 manat qarantisi var? Yoxdur. M19 neçədir? 6 manat qarantisi var? Yoxdur. Impots 12 qiymət neçədir? 3 manat. Qarantisi var? Var. 1 saat. Amma bu mala qardaşımız sizə 50 il qaranti verir. Bu naşnikə niyə 50 il qaranti verirəm dostlar? Çünki özüm hardasa 3 ilə yaxındır istifadə edirəm. Həqiqətən çox super naşnikdir. AirPods Pro 2. Gördüyünüz kimi qutusu birə-bir orijinaldakı kimi açılır. Həqiqətən çox super məhsuldur. Sizlərə qablaşdırılmasını göstərim dostlar. Birə-bir kopyası. Baxın, Apple. İçində pasportu falan hər bir şeyi mövcuddur. Onu da qeyd edim ki, bu naşnik universaldır. İstədiyiniz telefona qoşa bilərsiniz. Fərqi yoxdur. Xiaomi, Samsung, Apple hamısına qoşmaq mümkündür. Orijinala birə-bir kopyadır. Animasiyasına kimi gördüyünüz kimi mövcuddur. Baxın, burada animasiyası gəlir. Bağlan tuşuna toxunursunuz. Deyir arxadakı knopkanı bas. Arxadakı knopkana toxunduqda avtomatik olaraq nauşnikə qoşulur. Qutusuna daxildir. Gördüyünüz kimi orijinal enerji kabeli Type-C zaryadkadır dostlar. Yəni yeni nəsildir. 15 Pro ilə bir yerdə çıxandır. Burada istəkdən asılı olaraq baxın, nauşniklərin rezinlərinin ölçüsü var. S, XL razmerlər mövcuddur. Yəni sizin qulağınıza əgər üzərindəki rezin böyükdürsə, balacadırsa çıxardıb dəyişə bilirsiniz. Və yaxud istəkdən asılı olaraq rezinli sevmirsinizsə, belə də istifadə eləyə bilərsiniz. Tək içindəki qulaqcıqlar 6 saat zaryadka saxlayır. Yəni 6 saatlıq mahnıya, kinoya baxa bilərsiniz. 6 saatdan sonra zaryadkası bitdikdə bu gördüyünüz MagSafe-in içərisinə qoyursunuz. 15-20 dəqiqə ərzində 100% zaryadka yığır və yenidən 6 saat istifadə eləyə bilirsiniz. Qabı ilə birlikdə 15 günə yaxın zaryadkaya fasiləsiz qoymadan istifadə eləmək mümkündür. Bu nauşnik dostlar, istəsəniz kabel ilə, istəsəniz də baxın təmassız zaryadka yığmaq mümkündür. Gördüyünüz kimi hal-hazırda zaryadka yığır. Təmassız. Əgər şarj alətiniz varsa üzərinə qoyduqda orijinaldakı kimi zaryadka yığmağa başlayır. Çox keyfiyyətlidir. Qiymətini deyirəm sizə 19 manat 90 qəpiyə. Bunun keyfiyyətini bilənlər bilir. Baxın. Type-C, A-klass. Super qiymətə 19 manat 90 qəpiyə 50 il qaranti verirəm. Niyə? Çünki özüm də istifadə eləyirəm. Hal-hazırda da çox superdir. Baxın, bu da mənim özümküdür. 3 ildən çoxdur istifadə eləyirəm. Duşa da girəndə bununla girirəm. Heç cürə xarab olmur, heç cürə zaryadkanı da az saxlamır. Endirimdə dostlar, kim istəyir əlaqə saxlasın, nə qədər istəsəniz mövcuddur.